Hər gündə 5 dəfə namaz qılan, təkcə fərzləri yox, hətta könüllü ibadətlər olan sünnə və nafilə ibadətləri də yerinə yetirməyə çalışan, daim əsadəqə verən, dodaqları daim Allahı zikirləmək üçün tərpənən. Ancaq bütün bunlara baxmayaraq yenə də pis olan insanlar görmüsüzmü? Düşünə bilərsiniz ki, bu necə ola bilər axı? Digər müsəlmanlardan, ibadət ehlindən danışarkən onların ağzı yalanla, pis, vulqar sözlərlə də dolur. Ancaq bu insanlar hər gün sübhdən quranı açırlar, oxuyurlar. Süb namazından öncəki könüllü ibadətlərdən olan təhcüd namazlarını qılırlar. Və bununla yanaşı onların çoxlu xeyirli əməllər etdiyini də görə bilərsiz. Onlar lazımi qaydada, ədəbli geyinirlər. Ancaq təəssüf ki, şeytan onları digər insanları alçatmağa sövq edərək onlar üzərində qələbə qazanır. Onlar yalan məlumatlar yayırlar, bulqar sözlərdən istifadə edirlər, həyatı digər insanlar üçün çətinləşdirirlər, problemlər yaradırlar keybət edirlər və başqalarının haqqını, malını yeyirlər. Onlar insanlara qarşı günahlar isteyirlər və Peyğəmbərimiz sallallahu alayhi və sallam da bu barədə danışmışdır. O, bu cür insanlar barədə bir neçə hədisində danışmışdır. Əslində Allah Azzə vəcəllə də bizə yaxşı işlər gördüyünü zənn edən, ancaq əməllərini zay edənlər barədə xəbərdarlıq edir. Bu bir xəbərdarlıqdır ki, dindar kimi görünən hər kəs əslində dindar deyil. Bəzi mömin kimi görünən insanlar əslində xaraktercə pis insanlardır. Onların digər insanlarla rəftarı artıq sübut edir ki, möminlikləri onlara heç cür fayda verməyəcək. Bu xütbə çoxlu xeyirli aməllər edib sonradan bu aməlləri zay edənlərdən olmamaq barədə bir xəbərdarlıq və xatırlatmadır. Məs buna görə bir dəfə peyğəmbərimiz sallallahu alayhi və sallam öz sahabelərindən soruşmuşdu ki, müflis insanın kim olduğunu bilirsinizmi? Onlar da dedilər ki, bəli, bu dirhemi, dinarı olmayan insandır. Bu insanların pulu var, dövləti, qızılı, gümüşü yoxdur. Peyğəmbərimiz isə dedi ki, mən bunu nəzərdə tutmuram. Müflis insan o insandır ki, qiyamət günündə çoxlu xeyirli əməllərlə gələcək. Yəni çoxlu namaz, çoxlu zəkat, hər gün oxuduqları Quran tilavəti, etdikləri gözəl əməllərlə gələcəklər. Ancaq onlar qiyamət günü gəldikləri zaman bilinəcək ki, kiminsə arxasında danışıblar, kiminsə qeybətini ediblər. Kimisə böhtan atıblar, kiminsə mal-mülkünü yeyiblər, kimisə təhqir ediblər, istismar ediblər, həyatı başqaları üçün çətinləşdiriblər. Allahın yaratdıqları ilə münasibətlərində çox pis, kobud davranıblar. Beləliklə də onların bütün xeyirli aməlləri pis rəftər etdikləri insanlara qarşılıq kimi planılacaq. Və bu necə böyük bir itkidir. Buna görə biz deyirik ki, gəncək dindarlıq sizin xarakterinizdə və davranışınızda özünü göstərir. Kobud olanlar Bulgar danışanlar, istismar edənlər, təhqir edənlər və digər bu cür hərəkətləri edənlər mömin değildirlər. Allah möminlər haqqında danışarkən yaxşı işlər görənlərdən, başqalarına hörmət edənlərdən bəhs edir. Yumşaq, mərhəmətlə dolu ürəyə sahib olanlardan bəhs edir. Ey Məhəmməd, Allahın mərhəməti sayəsində sən ətrafındakılarla mülayim rəftər etdin. Əgər sən kobud və daşqəldə olsaydın, onlar hökmən sənin ətrafından dağılışardılar. Yəni hətta onun dediklərini belə dinləməzdilər. Bu məsələnin bir tərəfidir. Allah Azzə və Cəllə xarakterin böyüklüyünün əhəmiyyətini xüsusi vurğulayır. Məhəmməd peyğəmbər sallallahu alayhi və sallam gözəl xarakterin ən yüksəz zirvəsində idi. Allah Qələm surəsinin 4-cü ayəsində peyğəmbərimizə şübhəsiz ki, sən böyük bir əxlaq üzərindəsən deyir. Uca Allah bizi o əxlaqın zərrəsi qədər də olsa, o zür əxlaqla mükafatlandırsın. Bizlər ayıq sayiq olmalıyıq. Bəzən bizim göstərdiyimiz zahiri dindarlıq və etdiyimiz aməllər korlanır, etibarsız olur. Çünki biz onları pis rəftar etdiyimiz, təhqir etdiyimiz, alçaltdığımız, qeybətini etdiyimiz, mal-mülkünü oğurladığımız, haqqına girdiğimiz insanlara əvəz kimi ödəyəcəyik. Biz bütün aməllərimizi onlara verəcəyik və sonda əlimizdə heç nə qalmayacaq. Bilirsinizmi müflis insan kimdir? O, qiyamət günündə çoxlu xeyir aməllərlə gələcək, ancaq kiminlə pis rəftar edibsə, Namazları ona gedəcək. Zəkat başqa bir şəxsə gedəcək. Digər ibadətlər başqa bir şəxsə, zikirləri ayrı birinə, Umra ziyarəti digər insana. Beləcə bütün əməlləri əllərindən sıxacaq. Hara gedəcək bu əməllər? Onların pis rəftər etdikləri insanlara. Bəs onların əlində nə qalacaq? Hədisin davamına fikir verin. Onların bütün yaxşı əməlləri qurtaranda və hələ də etdikləri pis rəftara görə borclu olduqları insanlar qalanda, həmin şəxslərin pis əməlləri onları incidən Çoxlu xeyirli aməlləri olmasına baxmayaraq, əllərində heçnə qalmamış bu insanların sininə yüklənəcək. Yəni onlar başqalarının günahlarını daşımağa başlayacaqlar. Allah Azzavəcəllə bizə deyir ki, heç kəs başqasının yükünü daşımayacaq. Ancaq bir istisna var. Siz insanları pis işlərə öyrəşdirəndə, yaxud onlara qarşı yanlış, pis rəftar edəndə, haqqlarına girəndə və verdiyiniz zərərin qarşılığını ödəməli olanda, onların pis aməllərini götürüb öz sininizə qoymalı olacaqsınız. Bu da sizin üçün hesab günü çox böyük bir fəlakət olacaqdır. Uca Rəbbimiz bizi bundan qorusun. Odur ki, əməllərimizə çox diqqət etməliyik.